2016-cı il sentyabrın 26-sında Prezident İlham Əliyevin təşəbbüsü əsasında Konstitusiya islahatları ilə bağlı keçirilən referenduma əsasən dövlət idarəçiliyində yaradılan 1-ci Vitse-Prezidentlik İnstitutunun funksional təsisat kimi uğurla fəaliyyət göstərməsi Mehriban xanım Əliyevanın adı ilə bağlıdır. Belə ki, Prezident İlham Əliyevin 5 il öncə, 2017-ci il fevralın 21-də imzaladığı sərəncama əsasən, Mehriban Əliyevanın 1-ci vitse-prezident təyin olunmasından sonra ölkə tarixində daha əməli addımlar atıldı. Bilik, ağıl və iradə, peşəkarlıq və təcrübə, prinsipiallıq və xeyirxahlıq, xalqına, dövlətinə, insanlığa, bəşəriyyətə sevgi kimi mənəvi keyfiyyətləri ilə Prezident və xalq tərəfindən ona göstərilən yüksək etimadı layiqincə doğrultdu. Ölkə əhalisinin bərabər, əlçatan və keyfiyyətli təhsillə təmin olunması, sağlamlığının qorunması, habelə Azərbaycan mədəniyyətinin dünyada tanıdılması, Azərbaycanı dünyada multikulturalizm və tolerantlıq məkanı kimi təqdim etməsi 1-ci vitse-prezidentin ali məqsədləri sırasındadır. Əhalinin həssas sosial qruplarına aid olan vətəndaşların problemlərinin həllinə dəstək olmaqsa, Mehriban xanım Əliyevanın fəaliyyətinin ana xəttini təşkil edir. Təsadüfü deyil ki, onun 1-ci vitse-prezident kimi keçirdiyi ilk müşavirədə məhz qaçqın və keçmiş məcburi köçkünlərin problemlərinin həllinə yönəlmişdi. Vətən müharibəsində əldə edilən şanlı qələbəni bizə bəxş edən, ana torpaq uğrunda canından keçən şəhidlərin ailələrinə, vətən müharibəsi iştirakçılarına, qazilərə diqqət və qayğı onu xalqın gözündə bir daha ucaltdı. İşğaldan azad olunan ərazilərdə humanitar missiyanın həyata keçirilməsi, dini, mədəni, tarixi abidələrimizin bərpasında Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev Fondu fədakarlıq nümayiş etdirir. Kimin 5-ci ildən 2017-ci ilə qədər Milli Məclisin deputatı, Heydər Əliyev Fondunun və Azərbaycan Mədəniyyət Fondunun prezidenti, Azərbaycan Milli Olimpiya Komitəsinin İcrariyyə Komitəsinin üzvü, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri və Yeni Azərbaycan Partiyasının sədrinin 1-ci müavini kimi Mehriban Əliyeva maarifçilikdən səhiyyəyə, idmandan mədəniyyətin təbliğinə, xeyriyyəçilikdən ətraf mühitin qorunmasına qədər geniş bir sahəni əhatə edən çoxşaxəli fəaliyyəti ilə dövlətçiliyin qorunması və qüdrətlənməsi naminə yorulmadan çalışır. Xalqa və millətə ləyaqətli xidmət nümunəsi sərgiləyir. 1-ci vitse-prezidentin layiq görüldüyü ali dövlət mükafatları da onun səmərəli fəaliyyətinə dünya miqyasında verilən qiymətdir. Ən böyük mükafatı isə xalqının ona olan məhəbbəti və hörmətidir.